Hər vaxtınız xeyir. Vaşinqtondan Amerikanın səsinin televiziya studiyasında mən Bəxtiyar Zamanovam. Bugün dünyaya baxışda izləyəcəksiniz. 82 yaşlı qatil Charles Manson'ın səhhətinin qaydasında olduğu deyilir. Obama Guantanamo'nu bağlamağa tələsir. Pekin kəskin dumanlı hava şəraiti barədə xəbərdarlıq edib. Kaliforniya həbsxana rəsmiləri mətbuatda qatil Charles Manson'un xəstəxanaya yerləşdirildiyi barədə yayılan xəbərdən sonra onun səhhətinin qaydasında olduğunu bildirib. Məşhurların web səhifəsi olan TMZ yazıb ki, 82 yaşlı Manson Kaliforniya ştatında Corcoran həbsxanasından yaxınlıqda yerləşən Bakersfield şəhər xəstəxanasına yerləşdirilib. Rəsmlər Manson'un xəstələnməsi barədə məlumatları təsdiqləməyib. Lakin Los Angeles Times yazır ki, məhkum qatil ciddi xəstədir. Manson 1969-cu ilin avqustunda Los Angeles'da iki ardıcıl gecədə 7 nəfəri qətlə yetirən kiçik qrupa başçılıq etməkdə təqsirli bilinmiş. Qətlə yetirilənlər arasında rejissor Roman Polanski'nin həyat yoldaşı 8 ay yarım hamilə olan aktrisa Sharon Tate də olub. Prokuror deyib ki, qanlı qətliyam irqçi müharibənin başlanması məqsədi ilə edilib. Qətli törədən Manson ailəsi məşhur Beatles qrupunun Helter Skelter mahnısında deyilənlərə inanaraq qətli törədib. Manson'un zaminə buraxılması barədə müraciəti 12 dəfə rədd edilib. Onun növbəti müraciəti 2027-ci ilə nəzərdə tutulub. Həmin zaman onun 92 yaşı olacaq. Ağ Evin bildirdiyinə görə, Prezident Barack Obama Amerikanın Guantanamo həbsxanasından daha çox məhbusu köçürmək istəyir. Obama məhbusların azad edilməsinin əleyhinə olan növbəti Prezident Donald Trump'ın yanvar ayının 22-sində keçiriləcək inaqurasiyasından əvvəl səylərini gücləndirib. 2001-ci il terror aksiyalarından sonra Prezident George Bush tərəfindən açılan bu məhbəsdə Əl-Qaidə və digər terror qrupları ilə əlaqəsi olanlar saxlanılır. Guantanamo həbsxanası məhbusların qeyri-müəyyən müddətdə məhkəməsiz saxlanılmasına görə insan haqlarının pozulması simvolu kimi həm Birləşmiş Ştatların özündə, həm də xarici ölkələrdə tənqidlərə məruz qalıb. Bəzilərindən əleyhinə istifadə edilməsi üçün işgəncələr altında dəlil əldə edildiyi də bildirilir. Prezident Barack Obama 2009-cu ildə hakimiyyətə gəldiyi vaxt Guantanamo məhbəsini bağlayacağına söz verib, lakin Konqres onun bu səylərinə qarşı çıxıb. Hazırda 800-dən çox insanın saxlanıldığı həbsxanada yalnız 59 məhbus qalır. Trump seçki kampaniyalar zamanı Guantanamo-nu açıq saxlayaraq məhbəsi pis insanlarla dolduracağına and içib. Dünyaya baxış web xəbər bültenini izləyirsiniz. Türkiyənin Xarici İşlər Naziri yeni il gecəsi İstanbulda hücum həyata keçirən şəxsin kimliyinin aşkar edildiyini bildirib. Anadolu Dövlət Xəbər Agentliyinə müsahibə verən Mevlüt Çavuşoğlu hücumçunun adını açıqlamayıb. Hücumçu bazar günündən etibarən axtarışdadır. Anadolu Dövlət Xəbər Agentliyi hücumla bağlı bugün daha 5 nəfərin nəzarət altına alındığını bildirib. IŞİD üzvü olduğundan şübhələnilən həmin şəxslər İzmirdə ələ keçirilib. IŞİD terror qruplaşması yeni il günü İstanbulda gecə klubunda törədilmiş terror hücumuna görə məsuliyyəti öz üzərinə götürüb. Rəsmlər hücum nəticəsində 39 nəfərin öldüyünü və terrorçu axtarışlarının devam ettirildiğini bildirib. Qruplaşmanın açıqladığı bəyanatda deyilir ki, hücumu xilafətin əskərləri həyata keçirib. Hadisə zamanı əksəriyyəti xaricilər olmaqla klubda 600-dən çox adam olub, 70 nəfər yaralanıb. ABŞ Prezidenti Barack Obama Erdoğana zəng edərək başsağlığı verib. Ağ Ev liderləri terrorizmdən müdafiə səylərinin devam ettirilməsi barədə razılığa gəldiklərini bildirir. Obama Türkiyəyə Suriyada atəşkəs səylərinə görə də minnətdarlığını ifadə edib. Pekin ikinci gündür ki, kəskin dumanlı hava şəraiti barədə xəbərdarlıq edib. Çinin paytaxtı həftələrdir boğucu hava çirklənməsi problemi yaşayır. Çinin Hidrometeorologiya Bürosu Pekinin bəzi ərazilərində 50 metrdən az görüntü barədə xəbərdarlıq edib. Bu səbəbdən bir çox hava limanlarında uçuşlar təxirə salınıb. Pekində havanın çirklənməsinə dair narahatlıq artır. Şəhərin küçələri maskalı insanlarla doludur. Bu günlərdə uşağımın evdən bayıra çıxmasına icazə verə bilmirəm. Uşaqlar və yaşlılar evdən bayıra çıxmır. İşə gedərkən isə maska taxırıq. Belə havada bayıra çıxmaq istəmirəm və mənim halım pisləşir, deyə Pekin sakini Du Yujing bildirib. Havanın çirklənməsi barədə həyəcan siqnalı Çinin şimalında adi haldır. Əsasən də enerjiyə tələbatın böyük olduğu qış fəslində. Dumanı əsasən kömür və buxar yaradır.
Çin 3-cü ildir ki, 10 illərdir davam edən müdaxiləsiz iqtisadi artımdan sonra səma, torpaq və suya dəyən zərərlə mübarizə aparır. Lakin indiyədək havanın təmizlənməsi istiqamətində edilən səylər cüzi ya da heç bir təsir etməyib. Mühüm xəbər ve reportajlarımızı, habelə bloglarımızı Amerikanın Səsinin web səhifəsində izləyə bilərsiniz. Ünvanımız www.amerikanansesi.org'dur. Washington'dan Amerikanın Səsinin televiziya studiyasından sizə sağollaşıram. Salamat qalın.